"الذين آمنوا وتطمئن قلوبهم بذكر الله، إلا بذكر الله تطمئن القلوب". إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله اللهم انفعنا ما علمتنا وعلمنا ما ينفعنا وزدنا علما الله تعالى مجلسي بركاته دلسنا Allah'ın sevgisini, razılığını kazanmak için bir <DusUS> Allah Teala bizi öz dinində sabit eləsin. Demə namaz mövzusu, namaz haqqında. Hansı ki namaz İslamın 5 dayğından birisidir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, bunil İslamun 5i, İslam 5 əsas üzərində qurulmuşdur. Şehadətən la ilaha illallah və anna Muhammədur Rasulullah və iqamə salat. Məbîn şahadət gəlir. Lə iləhə illallah, Məhəmməd rəsulullah şahadəti, sonra namazı iqamə etmək. Və qiyamət günü də insanın əməllərindən, yəni Allahın haqqlarından birinci soruşulan şey namaz olacaq. Və namazdan başqa elə bir əməl yoxdur ki, gün ərzində 5 dəfə yerinə yetirilməsi əmr olunsun namazı tərk edənlər haqqında alimlər ixtilaf ediblər. Ki insan İslamda qalırmı, yoxsa İslamdan kənaralaşırmı? Hansı ki Allah Resulü sallallahu əleyhi və səlləm buyurur ki, bizimlə şirk əhli, küfr əhli arasında namaz durur. Kim tərk edərsə küfr etmiş olar, küfrə düşmüş olar. Və alimlər deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Bir şeyin axırını sanki izh edir ki, namazı tərk edən adam sonunda, axırda küfrə yuvarlanır. Və namaz mühüm olduğu üçün gün ərzində 5 dəfə qılınır. Deməli, bizim üzərimizə düşən bu namazla maraqlanmaq. Namaz nədir? O namazda oxunan sözlər. Nə üçün namaz qılaruq? Necə qılaruq? İbn Qayyim Rəhməlla dil buyurur ki, bil ki Həqiqətən namaz sevənlərin göz sevincidir. Allahı sevənlərin gözünün sevincidir. Ətək Allah'a ibadət edənlərin ruhunun ləzzətidir. Abidlərin bağı bostanıdır. Allahdan qorxanların nəfsinin ləzzətidir. Sadiq insanların halının meyarıdır. Allah tərəf gedən yolda, Allaha tərəf üç tə insanın halının tərəzisi, mizanı, tərəzi namazdır. Namaz Allah tərəfindən qullarına verilən bir rəhmətdir. Möminlərə bir rəhmətdir. Allah möminləri o namaza yönəldir, namaza hidayət edir. Namazı onlara öyrətmişdir və peyğəmbər sallallahu əleyhi və səllamin dili ilə o namazı onlara öyrətmiş, yönəltmiş, başa salmışdır. Qullara bir rəhmət olaraq, bir ikram olaraq ki, bununla bu namazla şərəfən ail olsunlar. Allah'a yaxın olmaqla uğur qazansınlar. Halbuki Allah təalanın ehtiyacı yoxdur. Nə bizə, nə bizim namazımıza Aksenar bir lütfdür Allah tərəfindən. Allahın nemətidir, lütfüdür. Bununla insanların qəlbləri və bədən üzvülləri ibadət edir. Və arif insan, Allahı tanıyan insanın qəlbi bu namazdan tam şəkildə kamil payını götürür. Bu namazda Rəbbinə üstürür. Bu ilə fərəhләнir, ləzzət alır. Rəbbinə yaxın olmaqla ləzzət duyur. Naimət çərisində olur. Sevinir, namazdakı Rəbbinə yaxındır. Rəbbinin qarşısında durur. Və Allahdan qeyrisindən yönələrək Allahə üstür. Allahın haqqını yerinə yetirməklə ləzzət alır. Həm zahirən, həm də batinən. Və Allah təala insanları imtahan edir. Şəhvətlərlə və buna oxşar şeylərlə həm daxildən, həm də xaricdən. Və Allahın rəhməti və ehsanının tamamlığı gərəkdir ki, Allah təala insanlara ziyafət hazırlayır gün ərzində müxtəlif növ, müxtəlif çeşid Neymətlərlə bəxşiş ətə ilə gün ərzində 5 dəfə Allah Taala ziyafət hazırlayır və bu ziyafətə dəvət edir. Və bu ziyafətdə hər bir yemək içmək ləzzətlər vardır. Hansı ki bu sırf menfəət, fayda, xeyirdir. İnsan üçün faydadır. Və kim də bu ziyafətə icabət edərsə gelir oradaki nimetlerden yiyir. Her cür növ, yani kulluğun her növünü elde edir. Her bir keramet növünden elde edir namazda. Ve namazdaki her bir ibadetin her növü, her bir feil, her bir hareket, İnsanda olan günahlara kefar olur. Və Allah Təala əlavə olaraq insana mükafat verir, nur verir. Gəlbinə nur verir. Çünki namaz nurdur. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Əssalatun nurun." Namaz nurdur, insanın gəlbinə nurdur, qəbrindən nurdur. Və həmçinin qiyamət günü nur olacaq və sirat da nur olacaq. İnsan gedəndə qarısı çünki zülmət olacaq. Və namaz insanın qəlbinin sevincidir. Və qəlbinin gücü-qüvvətidir. Namazla insanın qalbi güclənir. Ruhusi genişlənir. Və namazdan payına qədər çox olarsa, nə qədər kamil olarsa, bir o qədər insanların qəlbində məhəbbət olur bu insana qarşı. Və hətta mələklər belə bununla sevinirlər. Bu ziyafət günərzində Allahla hazırın ziyafət. Dəvət etdiyi bu ziyafətdən, bu ziyafətə icabət edən insan, namazı əda edən insan namazdan çıxır, bu ziyafətdən dönür, artıq doymuş halda, hər cür nimətləri dadıb və susuzluğu gedib və heç kəsə, heç nəyə möhtac olmadan çıxır namazdan və qalbi tam şəkildə güclü oldu. Həm doyub, həm güc qüvvət hasil olub və həmçinin susuzluğu getmişdir. Halbuki bu namazdan əvvəl, bu ziyafətdən əvvəl acılıq, quraqlıq, susuzluq, chilpaqlıq və xəstəlik halında olan insana. Namazdan sonra isə bunlar hamısı gedir. Yemək, içmək, geyim hasil olur. Və başqa nimətlər. Və quraqlıq da insanın qəlbinə mütləq şəkildə gəlir. Ardıcıllıqla dalbadal. Nəfsinə gəlir, qəlbinə gəlir. Gün ərzində insanın qəlbinə quraqlıq hasil olur. Nəfsinə quraqlıq hasil olur. Əgə gün ərzində gəlirsə deməli gün ərzində yeniləmək lazımdır. Bu qəlbi suvarmaq lazımdır ki quraqlıq getsin. Gün ərzində 5 namazın buyurulması da elə belə deyil, böyük mətd var. Allahla gün ərzində 5 namaz buyurmuşdur. Sanki ziyafətdir. Gün ərzində 5 dəfə Allah çağırır. Əsərlərlər deyərdilər, əzan veriləndə Əzan veriləndən sonra məscidə gələn haqqında deyərlər ki, nəpis insandır çağırılandan sonra gəlir. Onlar bu məsələni başa düşmüşdülər, tez gələrdilər. Əzandan qabaq hazırlaşarla gələrdilər. Və deyirlər nəpis quldroqul ki, çağırılandan sonra gəlir. Və insan bu ziyafətə icabət edir. Və buradan öz suyunu götürür. Qalbinə olan suyu qəlblərin sahibindən tələb edir. Allahın rəhmet buludlarından su götürür qalbinə. Qalbinə su götürür ki, qəlbində əktiyi iman və imanın qolları qurumasın. Allah Təala rəhməti ilə gəlbinə əkilən şeylə qurumasın. İman bitkiləri, ehsan bitkilər qurumasın. Və bunun meyvələri də quruyub tökülməsin. Bitkilərin maddəsi, kökü yoxa çıxmasın. Qalbində olan. Və əgər belə olarsa, qəlb daim suvarılmış olur. Nə gün ərzində 5 dəfə Allahın ziyafətinə icabət edir, gəlir namazdan, o su payını, rəhmet payını götürür gəlbdə quraqlıq olmur. Deməli bu daim davam edir. Gün ərzində 5 dəfə, hər gün 5 dəfə. Və çox vaxt görsən insan gəlbinin quraqlığından şikayət edir. Ha, gəlb quruyur, gəlb sərtləşir. Amma Rəbbinin Ziyafətinə icabət edən öz Rəbbinə şikayət edir gəlbənin qurulmaması, urluğundan. İstəyir ki, rəhmet buludları gəlsin və suvarılsın. Və bilir ki, Rəbbinin rəhmətinə olan ehtiyacı çox böyükdür. Allah təala'nın rəhmet buludlarına, yağışına ehtiyacı var. Məni bu həqiqi qulun həyatda ölənə qədər İşi adəti belədir. Əgər həqiqət Allahın quludusa. Və gəlbə nə gəlir, quraqlıq gəlir. Quraqlıq gələndə də gəlibdə olan iman bitkiləri qurumağa başlayır. Meyvələr tökülür. Yəni bu dünyavi şeylənm misal çəkir ki, sonra açıqlayacağam bu nə deməkdir. Ki biz başa düşək ki, biz namaza qalxarkən, namaza gələrkən necə gəlməliyik? Namaz necə olmalıdır? Mə qəlbə gələn quraqlıq nədir? Qəflət. Qafillik. İnsan nə vaxt ki Allahı, axirət diyarını, ölümü, ölümdən sonra həyat, Sırat körpüsü, Cəhənnəm, qəbrdə yatma unutdu, qəflətə düşdü, qəlbində başdı quraqlıq. Mə qəflət gəliblərin quraqlığıdır. Nərdəki insan Allahı zikr edir, Allahı anır, Allahı xatırlıyır, Allah tərəfi üst tutur, axirəti xatırlıyır, o qəlibə rəhmət buludları gəlib yağış yağdırır. Sanki qurumuş torpağa və ya hələ də qurumaq istəyən torpağa gələn buludlar kimi. Yoq, əgər yenə qəfətə düşsə, yenə də o quraqlıq o gəlir qəlibə. Azdısa, az olur, çoxdusa çox olur. İndi gör tam şəkildə qafil insan necə? Heç Allahı da salmır. Qəlb quruyur, qub qurudur. Əgər qəflət o qəlbə hakim kəsilərsə, möhkəmlənərsə, o torpaq, o qəlb torpağı ölü şoran torpaq olur. Qubquru olur şəhvətlərin yandırdığı torpağa dönür. Necə ki isti yağış yağmayan torpağı istincəki yandırır, isti küləklər, qaynar küləklər heç nə bitmir, şəhvətlər də o qəlbi yandırır. Qəlbin torpağını yandırır. Və o torpaq bitkilərdən sonra, iman bitkilərindən sonra qopquru olur. Ölmüş torpaq olur. Halbuki imanın bitkiləri ilə münbit torpaq idi. Nə isə bitirmişdi. Bu iman orada öz səmərəsini vermişdir. Əgər rəhmet buludları gələrsə, insan düzəldilərsə, o qəlbin torpağı hərəkətə gəlir, titrəyir. Əməllər hasil olur. Və orada hər növ bitki bitirir. Yəni qəlbin də bitkiləri nədir? Salih əməllər, yaxşı işlər. Yaxşı sözlər, yaxşı niyyətlər. Yox, əgər yenə də quraqlıq gələrsə, sanki nəyə bənzəyir? Torpaqdır. Yağış yağır, su gəlir, orada ağac bitir, ağacın budaqları, yarpaqları, meyvələr verir. Ondan sonra su kəsilir. Yağış yağmır. Qərl də elədir qəflete düşsə Allah zikirdən sanki imanla bitən ağaclar, yaxşı aməllər yavaş-yavaş susuz qalmağa başlayır. Susuz qaldıqca nə olur? Ən birinci meyvələr tökülür. Yani i̇nsanın bədən üzürlərindəki o meyvələr, salih aməllər yavaş-yavaş yoxa çıxır. Meyvələr tökülür, sonra yarpaqlar gedir. Sonra budaqlar yavaş-yavaş qurumağa başlayır. Qəlb torpaqdır. Ağaç bitkisi meyvəsi, yarpaqları ilə insanın bədən üzvləridir. Qəlb əgər yaxşı suvararsa, rəhmətlər buludları ilə, Allahı zikrlə bu bədən üzvləri, bu qol budaq yaxşı meyvə verir, yaxşı əməllər verir. Yox əgər qəlbdə rəhmətlər buludları olmazsa, qəlb qafildisə Allahdan axirət yarından, qəlb şəhvətlərlə doludusa pis niyyətlərlə, həsrət, dünyaya hər istiyik. Bunlar hamısı gəlbi yandırır. Qaynar külək yandırdığı kimi torpağa. Yandıqdan sonra o bitən ağac meyvələr tökülür, yarpaqlar tökülür, budaqlar quruyur. Budaqlar quruduqdan sonra hətta o bağ sahibi o ağacların hər hansı birisinin budağını özünə tərəf çəkmək sizə gəlmir? sınır budaq. İnsan də elədir. Qəlb qafilliklə, şəhvətlə quruyandan sonra bədən üzürləri yaxşı əməllərə tərəf getmir. Zorna eləsən də gəlmir. Və ondan sonra bağ sahibinin üzərində nə qalır? O ağacı, o qurmuş ağacı kəsib ocağa atmaq. Ocaqda yandırmaq. O ağac yanmaqdan başqa bir şey yaramır. İnsan da belədir. Əgər tam şəkildə qəfillik qəlbinə hakim oldusa, bədən üzükləri qurudusa, o yaxşı əməllərdən, salih əməllərdən bu bədən ancaq odda yanmağa yarayır. Başqa heç nə yaramır. Dünyada əyilməyən bədən axirətdə əriyir. Allah Teala bu qəlbi, bu bədəni əridən, yumşaldan od yaradı. Dünyada könüllü şəkildə əyilməyən, yumşalmayan axirətdə cəhənnəm odunda əriyir. Allah qorusun. Diqqət elədin. Əgər qəlbdə Allah təkləşdirmək, tövhid yoxdursa, Allah sevgisi, Allahı tanımaq, Allahı zikr, Allah'a yalvarış qəlbdə yoxdursa, qəflət gəlibsə, nəfsinin hərarəti, istisli şəhvətlərin odu, alovu gəlbə hücum çəkir. Şəhvətlərin alovu qalbi yandırmağa başlayır və hər tərəfdən bürüyür. Və ondan sonra bədən üzülləri, bu budaqlar itaatətə boyun qaçırır. İtaət eləmək istəmir. Və ondan sonra yalnız odə layiq olur. Və Allah təala buyurur Zümer surəsində: "Fəvailul lil qasiyati qulubuhum min zikrillah." Allahın zikrine qarşı qəlbləri sərt olanlara vayl olsun. Onlar açıq-aydın bir zəlalətədirlər. Əgər qəlbə yağış gələrsə, rəhmət yağışı, rəhmət buludları bədən üzvləri bu budaqlər yumşaq olar. Allahın əmrləri qarşısında əyilər. Necəki budaq əy dilkimi Allahın əmrinə əymək istəsən əylər. Sənə itaat edər. Və sürətli şəkildə əylər. Yumşaqdır, quruluq yoxdur. Və ondan sonra bu bədən üzlərindən qulluğun səmərəsi, meyvəsi olar. Hansı ki, hər bir bədən üzvü öz meyvəsini verər. Bu yaş yəni rəhmet buludları ilə sulanmış qəlbdən öz maddəsini alaraq və bu qəlbdəki rəhmet buludları öz işini görər, bədən üzvlərində də onun səmərəsi üzə çıxar. Yoxsa qəlb quruyarsa, bədən üzvləri xeyir aməllərindən üz döndərər. Çünki kökü olan, maddəsi olan qəlb quruyub həyat yoxdur. Bədən üzvlərinə verə bilmir heç nə. Hər bir bədən üzvünün də özünün qulluğu var. Özünə xas ibadəti vardır. Ondan tələb olunan itaat vardır. Və bunun üçün yaradılmışdır. Və ondan sonra deyirik ki, insanlar 3 qismdir. 1-ci qism o şəxslərdir ki, bu bədən üzvlərini istifadə edir nə üçün yaradılıb sona Bədən üzvləri nə üçün yaradılıb? Nə tələb olunur? Onun üçün istifadə eləyir. Və bu insan Allahla ticarət edən tacirdir. Və ticarətdə ən böyük qazancı əldə edən insandır. Özünü, öz nəfsini Allah'a satmışdır. Cənnət əvəzində. Və namazda buyurulmuşdur ki, bu bədən üzvlərinin hamısını Allah'a qulluqda, ibadətdə istifadə etmək şərtdir. Yəni qəlbin Allah qarşısında durmasından sonra bədən üzvləri də Allah qarşısında durur. Və bu da o kişidir ki, Allahın nimətini bilib, tanıyib, bilir ki, nə üçün yaradılıb və bilir ki, bu bədən üzvləri nə üçün yaradılıb, bunlardan nə tələb olunur? və bilir ki Allah təalanın verdiyi nemətləri nəyə istifadə etmək lazımdır. Bu da həm zahirən, həm daxilən qulluğu yerinə yetirir. İkinci insan uşaq istir ki, bədən üzvlərini elə şeyə istifadə edir ki, ondan ötü yaradılmayıb. Əksinə bədən üzvlərini asilik və günahlara yönəldir. Gözlərini harama yönəldir al ayaq harama üstür. Qulaqlar Allahın haram buyurduqlarını dinleyir. Belincin qalb Allahın sevmədiyi şeylərle doludur. Ya bu insan etdiyi əməllərdə uduzan birisidir. Ticarətdə uduzan insandır. Rəbbinin razılığı əlindən çıxmışdır. Allah təalanın vədetti böyük mükafatı udmuşdur əksinə Allahın qəzəbinə və ahırlı acılı əzabada düşər olmuşdur. Üçüncü insandır ki, ikinciyi tərsinə istifadə edir. Nə üçün yarılıbsa ona yol, əksinə günahlara. Üçüncü insan isə bədən üzvlərini səhlənkər buraxıb. Tənbəllik və cahilliklə sanki özü özünü öldürür. Yə, bu insan da uzan insandır. Əvvəlkindən daha da pis. Çünki insan yaradılıb Rəbbini ibadət etmək üçün, itaat üçün, tənbəllik üçün yox. Və insanlar içərisində Allahı ən qəzəblə o şəxsdir ki, heç bir işlə məşğul deyil. Nə dünya işi, nə də axirət işi. Necə ki İbn Məhsud deyir ki, İbn Məhsud rəziyallahu anh deyir ki, sizdən birisini o halda görməyim ki, Gecə leş, gündüz isə işləməkdən yorulmaq bilməyən heyvan, eşşək. Yəni dünya aradanca, dünya işdən ardınca, gündüz eşşək kimi uzunqulaq kimi işləyir, gecə də leş kimi yatır. E, Məhsud iksizdən birisi belə olmasın. Və bu insan ansı ki nə dünya işinə məşğuldur, nə axiratçı ilə, həm dünya, həm də din işlərində O düzan insandır. Əgər bu insan sadəcə dünya üçün çalışsaydı, axirət üçün çalışmasaydı, qınanmış birisi olardı. Yəni gördüyü ikisini də buraxıb. Nə dünyayla çalışmın axirətlə. Nə dünya işinə məşğul olun da axirətlə. E, bu gün insan xüsuna ora insandır. İki kişi ansı ki axirətçi ilə məşğuldur. Bədən üzlərində üçün yaralıbsa onun üçün istifadə eləyir. Sanki də geniş bir torpaq sahəsi veriblər buna. Və o torpaq sahəsini təmir etmək üçün ona əkin biçin alətləri verilib, toxum verilib və su verilmişdir ona. Və o insan da əkir, biçir, toxumunu səpir və müxtəlif növbətkilər bitirir. Müxtəlif növl ağaclar əkir. Meyvələri müxtəlif olan. Sonra ətrafını hasarla bürüyür. Yəni əkdikdən sonra başı başına buraxmır. Hasar alır ki, qorunsun. Qoruyur keşiyindədir. Fəsad olmaqdan, fəsad əhlindən qoruyur. O əkdiyi bağı qorlayan şeylərdən həm daxildən qoruyur, və həmçinin xaricdən də. Və hər gün əkdiyi şeylər qurulmasın deyə nəzarət edir, qoruyur. Qurumasın deyə suvarır. Arasında bitən alaqları, o yabanı bitkiləri çıxarır. Dikanlı şeyləri çıxarır. İkinci kişi isə, hansı ki, günahlara istifadə edib elən üzlərini, o insana bənzəyir ki, torpaq sahəsi verilib Və o torpaq sahəsini həşəratlar, yırtıcı heyvanlar üçün istifadə edir. Leş iyilmiş cəsədlər üçün və hər bir fəsad törədənin qalıb yatmağa yeri kimi sanki oran istifadə edir. Hər bir əziyyət verən, hər bir oğru Üçüncü kişi isə Ona bənzidir ki, torpaq sahəsi verilib, lakin heç baxmır. Su verilib, suyu başla-başna buraxır, su da axır köllərə. Və bu insan da qınanmış halda oturur. Və bu misallar dedik ki, ayıq insanın, qafilin və xayinin misaldır. Ayıq insan hansı ayıqdır? Başa düşürsüz? qafil üçüncüsi xayindir. Birincisi ayıq insandır, nə üçün yaradılıbsa ona hazırlaşır. İkinci xayindir. Üçüncüsü isə qafildir. Yəni birinci insan hər, hər hərəkətində, hər susmağında, oturuşunda, duruşunda, yeməyi içməyi, yatmağı, durmağı, paltar geyinməyi danışmağı, susmağı bütün hamısı onun lehinədir, onun xeyrinədir. Hər bir şeyi daim zikirdə, itaatdədir. Və əməllərini artırır. Bilir ki, ömür qısadır, ömür məhduddur. Nə qədər ömür qalıb bilmir. Nə var ondan istifadə edir. Və başa düşür ki, qəbirdə yatanların arzuladığı şeyin içindədir özü. Kəbirdə atanlar arzulu yullar nəyi? Qayıdaraq dünyaya salih əməllər etmək. De, i̇kinci insan nə ilə səhləknədir? Füsrandır. Allahdan daha da uzaqlaşır, Allahın rəhmətindən. Üçüncüsü isə qafil, təmbel, səhlənkar birisidir. Birincisi itaatdə dolanır. İkincisi Nərdə xainlikdə Allah təalanın verdiyi nemətlərə qarşı xain insandır. Allahın verdiyi nemətləri Allaha asiidə istifadə edir. Allahın verdiyi nemətləri Allaha qarşı çıxaraq Allahın qəzəbinə səbəb olan şeylərə istifadə edir. Bu insan da cinayətkardır. Həddi aşandır, xaindir. Allaha qarşı xain olan insandır. Və cəzaya layiqdir. Üçüncüsü isə qəfil insandır. Nəfsinin istəklərinin ardınca gedir. Və Allahın razılığını əldə edəsi heç bir əməl etmir. Allah'a yaxınlaşacaq bir iş görmür. Ha bu insanın xüsranı uduzmazsa aydındır, açıq-aşkardır. Belə ki ömrünün vaxtlarını o ömür ki onun qiyməti yoxdur. Ömrünün vaxtlarını, saatlarını o böyük ticarət dan istifadə etməməklə zayitdir. Deməli, məsələ nədən gedir? Namazdan. Ya Allah Teala da qullarını, mömin qullarını 5 namaza dəvət edir. Gün ərzində ziyafət hazırlayır, 5 dəfə və Allah çağırır onlara bir rəhmət olaraq. Və bu namazlarda da bu 5 ziyafətdə Allahla onlar üçün müxtəlif növ ibadətlər azlamışdır. Bədən üzləri ilə qəlblə, dillə, ha, namazda ümiyyətlə insanın bütün bədən üzvləri öz payını götürür. Allahla bunu ağzlamışdır ki, insan hər bir feildən öz payını götürsün. Söz, əməl, hərəkət, sakit durmaq və başqa. İndi gəlir əsas məsələyə. Namazın sirri namazın özü. Yəni bunu misal çəkdi ki, insan başa düşsün ki, halı necədir? Qəfilət necə gəlir insana? O qəfilliklə mübarizə aparmasa, qəlib quruyacaq. Qəlib quruyandan sonra bədən də yavaş-yavaş qurumağa başlayır. Salih əməllər itir. Və sonra deyir ki, namazın sirri namazın əsası özü-yəyi qəlbin o namazdaykən Allah'a yönəlməsidir. Qəlb tam şəkildə Xaliqinin qarşısında durmasıdır. Əgər namazdaykən qəlb Allah'a üz tutmazsa, Allah'a yönəlməzsə, əksinə Allahdan qeyrisilə məşgul olarsa və öz fikirləri ilə, nəfsinin söhbətləri ilə məşgul olarsa, dünyanın dərələrində dolaşarsa Dünya malını hesablayarsa gəlib namazdaykən. Sanki nəyə bənzəyir? Nümayəndədir. Gəlib padşahın dövlət başçısının qarşısına. Onun üzürünə gəlib. Səhfləri var, günahları var. Xataları var. Gəlib ki, üzrhaqlıq eləsin. Müəyyən səhflərinə görə Gəlib ki, başçının səhavət rəhmet buludlarından su yağış hissəsindir. Gəlbinə lazım olan qidanı istəmək üçün gəlib. Gəlib ki, güc əldə eləsin. Gəlib ki, padşahdan qida götürərək padşahın başçının xidmətində durmaq üçün güc olsun bunda. Başçının huzuruna gəlib, qapısına gəlib Bilir ki, qidası yalnız onun verməsiylədir. Su ancaq o verməsiylədir. O qidadan götsün ki, qalb güclənsin, ona xidmətdə dura bilsin. Və gəlib artıq qapısına çatdıqdan sonra, ya, bu kimin misalıdır? Namaza duran insan misalıdır. Namaza gələn insanın misalıdır. Dünyayı misal çəkək ki, biz başa düşək ki, bizim halımız namazda necədir. Yəni biz beləyik, sanki əzəmətli təzim olunan başçının paxağın qabağına gəlirik. Ondan yemək və su istəmək üçün günahlarımızı, xatamızı etiraf edər, üzrxahlıq eləmək üçün ki, yemək və su versin ki, bununla güclənək, qida aldıdık ki, ona xidmətdə dura bilək. Və artıq digəlib qapısına çatandan sonra ancaq qalır ki onunla söhbət eləsin, dərdini desin. Geləp hazır qapısındadır. Birdən çevrilir başçının, padşahın sağına, soluna baxmağa başlayır. Və ya hətta arxasını çevirir, arxada olan şeylərə baxmağa başlayır. Və padşahın yanına çatandan sonra padşaha ən xoşa gəlməz şeylərlə məşğul olmağa başlayır. Ən çox sevmədiyi şeylərlə. Bu dünyanın Allah qatında dəyəri nə qədərdir? Peyğəmbər sallallahu əleyhi və səlləm ürki ağacın qanadı qədər dəyəri olsaydı, kəfirə bir qurtum su verməzdi. Və bizim halımız da belədir. Artıq namaza durmağa gəlibsən, namaza durandan sonra insan nə eləyir? Sağa sola dünyaya üz sürür. İnsan da belə sanki alə başçının huzuruna paçahtdır. İcə danışmaq qalıb ki, sözünü desin, baş düş səhasa ola baxma. Arxasını çevirib arxada olan şeylərə baxır. Və padşahın sevmədiyi şeylərə baxır. Padşah yanında ən dəyərsiz şeylərə baxır, oyunla məşğul olma başlayır. Və padşahın qarşısında duraraq yanındakı o şeyləri onun üstün tutur. Və onun yanındakı şeyləri qəlbinin qibləsi edir gəlbinin üst tutduğu yer, yönəlmə yeridir. Sirrinin yeri, həmin o şeylər olur. Və öz işçilərini sanki göndərir ki, özünün əvəzinə ona xidmət etəsinlər. Üzrxaqlıq etəsinlər. Ona xidmətdə əvəzində dursunlar. Padşah da bunların hamısını görür. Görür ki bu insan ne ilə məşğuldur. Hamısına şahittir. Halından xəbərdardır. E, bu insanla paçahanın qarşısında duraraq gizli söhbət edən qəlbinlə həm qəlbinlə həm zahirən paçahan qarşısına duraraq onunla olan bir insan bir ola bilərmi? Və Allahla bu Əqaf surəsində və likullin daracatun mimma amilu və hər kəsin də İsti amellərə görə dərəcələri vardır. Hər kəsin dərəcəsi var. Nəyə görə? Amellərə görə. Oliyefihum a'maluhum və hum la yuzlamun və Allah də onların aməllərinə, aməllərini tam şəkildə verəcək və onlara zülm olmayacaq. Halbuki Allah təala insanı yaradıb yalnız özünə ibadət etəsin. Və hər bir şeyi də onun üçün yaratmışdır. Ki insan onlardan istifadə edərək Allah'a qulluqda dursun. Allahı ibadətəsin. Və Allahla namazı eləmişdir ki, namaz Allah'a yaxınlaşdıran bir səbəb olsun. Allahla gizli danışıq üçün, Allahla ünsiyyət tapmaq, Allah Allahı sevmək üçün. Və iki namaz arasında da nə qədər fərq var? O namaz ki, insan o namazda qəfilətdədir, qafildir. Üz döndərmişdir. Rəhsilə bu gün namazla daha da insan Allahdan uzaqlaşır. Sanki bu namazda insan heç Allahın qulu deyil. Sanki əcnəbidir. Yad birisidir, qulluqdan yad birisidir. Qullar sırasında deyildir. Və bəzən də insan özü öz əli ilə öz düşməninə özünə əsir verir. öz düşməninə özünü əsir verir, o düşmən də onu həbs edir, qandallayır, bağlayır, öz nəfsinin, öz şəhvətlərinin zindanında. Və belə insan da payın olur, sinə daralır. Qəm, kədər, hüzün, həsrətlərlə mübarizə aparır. Və ondan sonra bir məqsəd nədir? İndi istəyir ki, namazdan qabaq insan namaza hazırlaşır. Namaza nəyə hazırlaşır? Dəstnamazla dəstəmaz alır, təmizlənir çirkabdan. Ki Rəbbinin qarşısına təmiz dursun deyə. Və dəstəmazın da həm zahiri var, həm batini. Zahiri odur ki, insan yuynur su ilə. Batini odur ki, sirr odur ki, daxili yulmalıdır qalbi. Günahlar və asiqlərin çirkabından təmizlənməlidir. Yəni namazdan qabaq insan təmizlənməlidir. Həm zahirən su ilə, həm də daxilən. çirkabdan. Ve ona göre Allah Resulü sallallahu aleyhi ve sellem destamaz aldıktan sonra şehadet getirir. Ama destamazdan sonra zikirler var. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluhu. Sonra ne diyor? Allahumme ec'alni minet tevvabin ve ec'alni minel mutetahhirin. Ben şehadetle insan sanki şirkten küçük şirk ve hatta büyük ondan uzaklaşır. Riyadan və yaxud da başqa. Və bu dua ilə də Allahumme ecallimni təvə və Allah məni çox tövbə edənlərdən və təmizlənənlərdən elədir. Bu ilə də günahlardan təmizlənir. Mən dəstəmazla və bu zikirlə insanda nə təmizlik olur? Həm zahiri, həm də daxili. Zahiri su ilə, daxili də bu zikirlərlə, bu dua ilə, istighfarla. Və bununla da insana qulluq mərtəbələri yavaş-yavaş kamilləşməyə başlayır. Təmizlik hasil olur zahirən batinən və bununla insan bundan sonra Allahın huzuruna daxil olmağa icazə iz verilir, izin verilir. Bu təmizlənəndən sonra Allahın qarşısında durulmuşdan əvvəl təmizlənir. Daha ki zahirən batinən təmiz oldu, Allahın qarşısına çıxmağa ona izin verir. Və bununla da insan nəyə bənzəyir? ağasından qaçaq qula. Qul da ağasından qaçıb sonra başa düşür ki, səhv eləyib. Xata kardı. Və qayıdır ağasının huzuruna peşman olaraq üzrxaqlıq edərək ki, onu bağışlasın, aff etsin deyə. Mən insan Allahın üzrünə duranda, namaza qalxanda Sanki ağasından qaçaqan qul necə ki gəlir peşman olaraq, tövbə edərək insan o cürdurlmalıdır. Amma çox va bizdə necə olur? Minnətlə dururuq namaz edirik, deyilmi? Ki amma mən namaz qılıram. Sanki minnət qoyaraq ki, va mən namazı qılıram. Amma həqiqi qul, yəni sanki günahlar içərisində bataraq gəlib ki, bircə Allah onu bağışdasın. Və insanın da, yəni niyə görə misal çəkirik qulun misalı kimi, Bizim halımız gün ərzində qəflətdə keçirdiyimiz halımız ağasından qaçaq qulun halı kimidir. Çünki qəfillik qafilin ardınca gəlir. Kiçik günahlar, sonra böyük günahlar, insan əd düzəltmə zövzünü, qaytmaması, tövbə eləməsi sonra gəlir. İdət, şirk, küfr. Qəflətin ardınca bunlar gəlir. Qəflətə düşən insan da ağasından qaçaq qul kimidir. Qəfrətə düşəndə insan itaat və ibadətdən yayınır. Əgər qafillik gəldisə dil zikr eləmir. Ha? Hə? Toyum qardaş deyim, maşını yürüdürürəm deyir. Maşını, maşını yola çox xeyli vaxt keçdi 15, 20 də yarım saat. Birdən dayandım, fikirləşdim ki, bu, nə qədər vaxtı maşını yür. Bu vaxt ərzində mən zikr edə bilərdim, salavat deyə bilərdim. Biz insan qəfrətə düşəndə nə olur? Bədən üzvləri ibadətdən yayınır. Qafillik gələn kimi ibadət dayanır. Dil zikr eləmir. Təfəkkür olmur. Bədən üzvləri ibadət dayanır. Gün ərzində də bizim halımız belədir. Qafillik, qəflətdəyik. Dünya ilə, dünya işləri ilə. Sanki ağasından qaçaqan qul, ağasından qaçaqan deyək, ağasının xidmətindən yayılmış olur. Bizim də halımız belə gün ərzində qəflət bizi itaatdən, ibadətdən yayındırır. Hələ günahları demirəm. Hələ günahları demirəm ki, gün ərzində nə günahlar gəlir. Ağzlıqlar, gözlələr, günahlar, dillə günahlar, qeybət və s. Qulaqlarla, əl-ayaqla və insan qəflətə düşəndə nə üçün yaradılıbsa ondan kənaralaşır. İbadət kənaralaşır. Namaza gələndə, gün arzında Allah tərəfindən çağırdığı bu ziyafətə gələndə isə sanki ağasından qaçaq qoldur. Gəlib huzuruna ki, üzrxahlıq eləsin bağışlanma hissəsin qarşısında duranda zəlil sımmış qorxan bir qul kimi durur. Ağasının lütfünü umur, rəhmətini umur. Üz döndərib qaşandan sonra namazda giblaya durmaq. Bu qədər kifayətdir. Hələ ki Allahdan istədim ki Allah da bizi eşdidib yaxşısına təbəllul onlardan etsin. Və Allah Allah bizi haqq ilə namazı ifa edənlərdən essin. Və Allah Allah bizi öz dinində sabit eləsin. Və bütün müsəlman kişi və qadınları bağışlasın. Amin. Sübhana-kə Allahumma və hamdülə-kə, əşədu əllə iləhə illəllah, əstəğfirukə və